Çağır onları alsak ya. Kesin oyalı. Kesin boklanmış. Evet sen. Rekola geçiyor. Ümumiyyətlə, günü gündən Azərbaycanın dövlət orqanları tamamilə formal məzmun almağa başlayıb. Məhkəməsi də, polisi də, prokurorluğu da qanun aliyinə tabi olmaq əvəzinə siyasi iradiyə tabi olub represiya aparatına çevriliblər. Azərbaycandakı avtoritarizm günü gündən daha da güclənir. Amma mən dünya təcrübəsinin əsasında deyə bilərəm ki, məhz avtoritar rejimlərin ən güclü göründüyü məqamlarda onların sınması başlayır. Ona görə də bu günləri artıq qanunlar ayaq altına alınır. Açıq-aşkar hamının gözünün qarşısında, Azərbaycan xalqının, dünya ictimaiyyətinin gözünün qarşısında qanunları nümayişlərinə şəkildə pozurlar. Amma bu uzun müddət belə davam edə bilməz. Bunun yəni məhkəmənin hazırlıq iclası idi və 18 təqsirlənən şəxs, 30 zərər çəkən və 70-ə yaxın şahid adı keçirdi bu cinayət işində. Bugün yəni hazırlıq iclası idi və hər hansı bir sübutlar araşdırılmadı, ifadələr dinlənilmirdi. Sadəcə təqsirlənən şəxsin anket məlumatları götürüldü və məlum oldu ki, təqsirlənən şəxsin vəkili yoxdur. Ona görə də məhkəmə iclası 1 saat 2-yə qədər təxirə salınıb ki, vəkillər iş məhkəməsində.